Efendim başta sevgili Gazlı hemşerilerim olmak üzere buradan memleketimin tüm insanlarına sevgi ve selamlarımı gönderirem. Bu Sedo size kurban olsun. Sedo'ya can dediz, kardeş dediz. Ay Sedo gülmekten cırıldık, Allah sana ömür versin dediz. Allah hepinizden razı olsun. Efendim bir önceki videomuzu Mehmet Ağabeyim de seyredip bir haftadır bir velek tutup doğru düz konuşmur benden. Neymiş efendim? Ben onu kakarezil eləmişəm. Surnazı cinli Mehmet demişəm. Görem desin, fizik profesörü Albert Einstein'dı. Ben onu zurnacı cinli Mehmet diye tanıştırmışam kaka. Köylü de manga değil, fırtıklı sədu. Ne var yani? Konuşursa konuş, konuşsa cehenneme konuş. Efendim bir de geçtiğimiz hafta çok güzel bir gelişme oldu. Halamın kızını evlendirdik. Gene tabi toyunu biz çaldık. Efendim ağır barlar çaldık. Tek oyunlar çaldık. Tərəkəmə çalanda efendim bütün qoxu məxrəbə itxılı kimi töküldülər. Yaman gözəl bir toy oldu. Bir də bu əmimin oğlu Vurğunlu Sərkan. Bu uşaq məni dəli eləyir toylarda. Bu uşağı görəndə mənim zəhləm gedir. Bu qədər oynamaq sevdalısı, hoppanmaq sevdalısı bu uşaq mən hayatımda görməmişim. Bir toya gedəndə iki dənə köynək götürür yanında. Toyun yarısında köynəyin birini giyir, öbür yarısında birini. Toy bitəndə arpa çaya düşmüş sıçan kimi. Uşağın hər yerindən su çıxır. Elə oynamaq sevən bir uşaqdır. Mağa gəlir, Nur Eçal ağabey, Məhəmməd ağabeyimə gedir, deyir, Teymur ağa çal. Mağa gəlir, kəsməli sarı seyran çal, qara yara çal, ara sıra toxmaqla qavalıyıram toxt. Amma əlçək bir, xalam onun yüzündən bizi poranladı keçdiyimiz toyda. Dedi, ay sağ olmuşlar dedi, sabahda kişilər oynuyor da, bir arvatlara da qaç ke çalın. Neyse biz qaç keyə girişəndə, bizim bu vurğunlu gene düşdü ortaya, getdi arvatlarla qaç ke oynayır. Mən də dayanamadım, önümdə mikrofon var idi. Dedim, ay Sərkan, ay arvat diyorsunuz Sərkan. Sən yürmürsən, sənin başını yerin altına soxum. Elə deyəndə, xax üstümə güldü, elə gülə oynaya çox güzel bir toy elədik. Allah məsud mütlə etsin. Efendim, bir də qarşımızın kültürünü ən güzel şəkildə yansıtmaq için nota, solfej və ritim kursuna yazılmışam. Buradan hocalarıma selam söyləyirəm. Məni çox sevir, hepsi, mən də onları çox sevirəm. Efendim, Tərəkəmənin birinci bölümünün notasını öyrənmişəm. İndi sizə onu çalıb, həm söyləyəcəm, həm də çalacağım. İnşallah unutmam.